Deməli, DİM 2025 kimya toplu mövzu nədir? Elektroliz, hidroliz bunlardır da. Elektroliz hissəsi, hidroliz, elektroliz. Ətraflı yazılı cavab tələb olunan tapşırıqlar. Bunların hamısı istəmişsizdən, ha? Bəli. Başlayaq. Deməli, 200 qram gümüş nitrat məhlulunu tam elektrolizə uğradmışlar. Katodda bu qədər metal alınmışsa, ilkin məhlulda duzun kütlə payını istəyir və məhlulda alınan turşunun mol sayını istəyir. Deməli, bizim birincisi bunu düşünməliyik. Bizim 200 qramlıq bir məhlulumuz var, içində gümüş nitrat var. Nə var? Gümüş NO3 var. Bunun payını istəyir, necə faizlidir? Mən gümüş nitratın kütləsini bilsəm, payı taparım. Gümüş nitratı da bu suda məhlul elektroliz edibdir. Gümüş nitratı suda məhlul elektrolizində katodda nə alınır uşaqlar? Katodda gümüş özü alınacaq, elə? Anodda nə alınacaq anodda? Anodda oksigenin turşu qalığı olduğu üçün su oksilləşəcək, yəni oksigen alınacaq. Məhlulda bəs HNO3, turşu. Bunu bayağı əmsallaşdırmışdıq biz. Gümüş 1-dən 0-a gəlibdir 1 elektron. Oksigen mənfi 2-dən 0-a gəlibdir 2 elektron. 2-yə vuracam 4, 1. Bura 4, bura 1. Gümüş oldu 4 dənə. 4, nitrat 4, 4, bura 2. Düzəltdik. İndi qaldı hesablamalar aparmaq. Hesablamalarda bizə nə lazımdır? Burada. Hasan onu yapar. Başında bir şey yaparsan ya, yoksa hamısı elə. Əldə tutursun. Deməli, nə qədər metal alınıb deyir? 21 tamamda neçə? 6 qram. Normalda 4 mol gümüş çıxır da burada. Gümüşün də biri 108'dir, 4 vuru 108 neçə edir? 432 qram alınır. Bizə lazımdır gümüş nitratın kütləsi tapmaq. 4 vuru 170 alınır. Bundan neçə dəfə azdır uşaqlar? 20 dəfə az. Bunda 20'ye böləndə neçə edir? 34 qram edir. Nə qədər edir? Deməli, bizim gümüş nitratımız 34 qram idi. 34 ilə 200'ün neçə faizidir? 17 faizi. Neçə faizi? O zaman 17 faizidir. Birinci sualın cavabında bizdən nə istəmişdi? Neçə faizdir? 17. Birinci sualın cavabını tapdıq və ikincidə nə istəyir? Alınan turşunun molunu istəyir. Normalda 432'dən neçə mol alınır? 4 mol. Elə? İndi neçə mol alınacaq bəs? 20 dəfə az, 20 dəfə. Bunu 20'ye bölən neçə edir? 0.2 eləmir. O zaman ikinci sualımızın da cevabı 0.2. Aydındır. Başa düşdünüz? Keçək ikinci suala. Bizdən ikinci sualda nə istəyir? Dəmir 2 kloridin duzlu hidroliz istəyir. Tam və qısa yöntəli. Neçənci mərhələni istəyir? Birinci mərhələni istəyir. Düzdür? O zaman gəlin yazaq dəmir 2 kloridin hər iki mərhələsini yazacağım. Sonra birinci mərhələni həm tam yox, həm də qısa yöntəlini yazacağım. Diqqətlə qulaq asın. Deməli, burada belə öyrətmişdim də sizə, aham, nökər falan. Demişdim, ama işimə deməyin. Bu ferum OH2'nin qalığıdır. Bu isə H klorun qalığıdır. Burada zəif olan, əsasımız zəifdir, turşumuz qüvvətdir. Bu istəyir ferum OH2'ye çevrilsin. Təbii ki, bir mərhələdə olmayacaq bu. Birinci mərhələdə olacaq ferum OH, klor, klorun biri gedəcək və H klor. İkinci mərhələdə isə ferum OH, klor yenidən su ilə qarşılıqlı təsirli olacaq. Bizə verəcək ferum OH2 və H klor. Bizə birinci mərhələ bu molekülər tənlikdir. Tam yöntəlliyini və qısa yöntəlliyini istəyir, düzdür? O zaman yazaq. Bunun tam yöntəlliyi olur, dəmir 2 müsbət. 2 dənə klor mənfi, suyu parçalaya bilməzsə. Dəmir OH, müsbət, klor mənfi, H müsbət, klor mənfi. Təbii ki, qısa yöntəlini yazanda sağda solda işimizə yaramayanlar tutuluyuruq da. 2 klor getdilər, hə? Qaldı əlimizdə dəmir 2 müsbət plus HOH. Nə verdi bizə? Dəmir OH müsbət və H müsbət. Əmsal cəmimiz isə 1, 2, 1, 1, 1, 1, 1. Neçə elədi? 4, 4, 8. Birinci sualın cavabı 8'dir. İkinci sualın cavabı 1, 1, 1, 1, 4. 4 verirlər. Düz vermirlər. Devam edək. 6, 4. 8 4'tür. Prosta arxada 4 verirlər. Tamam, düz vermirlər. Gəldik 3-cü suala. Görsənir 3-cü sual orada. Deməli, gümüş nitrat duzlu suda məhlul elektrolizi zamanı, bunu bayaq elədik də. Katodda reduksiya uğrayan iyonu, anodda əvvələ gələn maddənin formulunu yazın. Biz bunu təlliyin yazmayacaq, bayaq yazmışdım bunu. Təlliyin sürətli eləyək də bunu. Deməli, biz bilirik ki, gümüş nitratın suda məhlul zamanı gümüş dissosiasiya edilir, gümüş müsbətə və NO3 mənfiyə.
Katodda baş verən proses və anodda baş verən prosesi yazacağım sizin üçün. Katod bilirsiniz mənfidir, anod necə müsbət elektroddur. Katoda gümüşün özü gedir, elə elektron alır, nəyə çevrilir? Gümüş bəsit vadasına. Anodda isə NO3 yox, su oksidləşir. Su oksidləşir, 4 elektron verir, nəyə çevrilir? Oksigenə və 4 dənə baş müsbət. Bizdən nə soruşmuşdu? Reduksiyaya uğrayan iyon. Reduksiyaya uğrayan iyon gümüşdür. Çünki burada hansı proses verir? Reduksiya prosesi baş verir. Burada isə oksidləşmə prosesi baş verir. Çünki elektron vermək prosesi, oksidləşmə prosesi və elektron almaq prosesi reduksiya prosesi. Reduksiyaya uğrayan iyonu istəyirsə, birinci sualın cavabı gümüş müsbətdir. Və anodda əmələ gələn maddənin formulu istəyirsə, anodda əmələ gələn maddə isə oksigen qazıdır. Aydındır? Davam edək. X2 CO3-ün suda məhlul elektrolizi zamanı katodda hidrogen alındığı nəzərə alaraq, əgər katodda hidrogen alınırsa, X o zaman aktiv metaldır. Ya lityumdur, ya natriumdur, ya kaliumdur, onlardan biridir. Aydındır? Çünki hidrogen sudan alınır da, o deməkdir ki, X iyonu getməyib də reduksiya olmağa. Hidrolizin birinci mərhələsinin qısa iyon tənini yazın. Bu, deməli, bu X-i biz nə təxmin elədik uşaqlar? X-i nə təxmin elədik? Ya lityumdur, ya natriumdur, ya kaliumdur. İndi hər hansı birini götürək də olar mı? Hansını götürək? Natrium götürək. Natrium 2 CO3. İndi bunu biz hidroliz kimi baxanda bu natrium OH-dan qalıqdır. Bu da H2. O zaman zəif olan burada turşudur. Birinci mərhələdə necə duz alınacaq? Turş duz. Yəni natrium hidrokarbonat alınacaq və natrium OH alınacaq. İkinci mərhələdə isə natrium hidrokarbonat təzədən su ilə qarşılıqlı təsirdə olacaq. Bizə nə verəcək? H2CO3. Təbii ki, bu parçalanma davamsızdır. Və natrium OH. Bizə birinci mərhələni nəyi istəmişdi? Bu ikinci mərhələ. Birinci mərhələnin nəyi istəmişdi? Qısa iyon tənini. Əgər birinci mərhələnin qısa iyon tənini istəyirsə, o zaman burada işi görən CO3 də bilirsiniz, zəif. Deməli, CO3 2 mənfi, hücum çəkib suya, tam iyonu yazmamış da eləmək olar. Nə alınacaq? HCO3 mənfi və OH mənfi. Bu da oldu qısa iyon tənini yazdıq. Bir də əmələ gətirdiyim mühit soruşur. Mühit də təbii ki, də əsas mühit. Qələb mühit. Mühit qələbidir, çünki qüvvətdə əsas zəif turşudan törənmiş, əmələ gəlmiş duzdur. Aydındır? Başa düşdünüz? Dəqiq. Keçək 5-ci suala. 5-ci sualda görə bizə nə deyir? Deməli, 5-ci sualda bizə 3 dənə məhlul verib. Biri natrium OH-dır, biri mis-2 sulfatdır, biri də gümüş 1 nisat məhlul. Birinci qaba turşu tökür, ikinci qaba duz, üçüncü qaba duz tökür. Şəklə əsasən çöküntü əmələ gətirən iyonları maddələr arası reaksiyanın axıra kimi getmədiyi qabın nömrəsini müəyyən edin. Mən neytrallaşma arasında tam iyon tənini yazdım. Yaxşı. O zaman belə eləyək. Birinci, ikinci və üçüncü qabda reaksiya gedirmi, getmirmi, onları gəlin yazıq. Birinci qabda nə baş verəcək? Birinci qabda natrium OH-la H2SO4 girəcək. Bilirsiniz ki, bu əsasla turşu arasında gedən reaksiya neytrallaşma reaksiyasıdır. Nə alınır? Natrium 2SO4 və su. İkinci qaba gəldikdə, ikinci qabda uşaqlar kuprum SO4 ilə kalium klor qarşılıqlı təsirdə olsa, bu dönən reaksiya olacaq. Yəni bu reaksiya axıra qədər niyə getmir? Çünki nə çöküntü alınmır, nə də zəif elektrolit, nə də qaz. O zaman bu reaksiya necə reaksiyadır uşaqlar? Dönən reaksiya. Bu reaksiya axıra qədər nə eləmir? Getmir. Gəldik üçüncü qabımıza. Üçüncü qabda gedəcək axıra qədər. Niyə? Çünki üçüncü qabda nə alınacaq? Çöküntü alınacaq. Gümüş orta fosfat çöküntüsü alınacaq. Gümüş bir orta fosfat. Bu sarı rəngli çöküntüdür. Nə rəngli çöküntüdür? Sarı rəngli çöküntüdür. Və natrium NO3. Reaksiyanı çalışdıraq. Buraya 3 yazaq. Buraya 3 yazaq. Düzəldir. Bizdən istədiklərini deyək. Nədir? Şəkil əsasında çöküntü əmələ gətirən iyonlar istəyir. Uşaqlar, bu reaksiyada çöküntünü kimi əmələ gətirir? Gümüşdən nə? Deməli, gümüş müsbət ilə 3 dənə gümüş müsbət, bir dənə PO4 3 mənfi ilə birləşdi, gümüş 3 PO4 çöküntüsünü verdi. Bizdən iyonları təyin eləməyimiz istəyir. Düzdür yoxsa yox? Elədik. Lap hətta iyon təyinini də yazdıq onu. Axıra qədər kimi getmədiyi qabın nömrəsini istəyir. Bu hansı nömrədir bu? 2 nömrəli qabdır da. Burada reaksiya axıra qədər getmir. Niyə getmir? Çöküntü qaz, zəif elektrolit əmələ gəlir. Yəni burada kalium müsbət xlor mənfi, SO4 2 mənfi və mis2 müsbət iyonlarından hər hansı ikisi birləşib. Nə qaz, nə çöküntü, nə də zəif elektrolit vermədi. Ona görə də burada reaksiya axıra qədər getmir.
Və neytrallaşma reaksiyasının qısa yöntəmimizdir. Burada neytrallaşma reaksiyası su alınır deyə gedir. Nə alınır deyə gedir? O zaman burada qısa yöntəmini yazanda o H mənfi ilə H müsbət arasında H2-nun əmələ gəlməsi ilə gedən prosesdir qısa yöntəmi. Yəni bu reaksiyanın getmək səbəbi bu ionların qarşılıqlı təsiri olmalıdır. Aydındır? Davam edirik. Gəldik 6-cı sualımıza. Alüminium kloridin dissosiasiya. Bu dissosiyaya aid bir test nümunəsidir. Burada həm dissosiasiyadan, həm hidrolizdən, həm də elektrolizdən suallar var. Bu bölmənin alt edirdə ətraflı yazıcı unutmuşum. Deməli, ola bilirsiniz ki, alüminium klorid suda yaxşı həll olan duzdur və suda əldə edildi dissosiasiyanın alüminium 3 müsbətə və 3 dənə klor mənfi. Yazdıq. Əmsallaşdırdıq. Rahat görsənirdi əmsallar. Bu şəkildə. Bizdə verilən qrafikdə nə qədər alınıbdır bu? Normalda nə qədər alınır? Bizdə nə qədər alınır? 3'ə 1 gedir, 1, 0.6'ya da 0.2, 0.2. Suda həll olmuş alüminium kloridin miqdarı alfa neçə faiz verir? O zaman bu parçalanan hissə bizim həll olanımızın dissosiasiya edən hissə bizim 20% dirsə, bizdə o nə qədər dissosiasiya verir? 0.2. O zaman həll olan özü nə qədərdir? 80 yox, 100. Dissosiasiya etməmiş hissəsi 80'dir bunun. Dissosiasiya etməmiş hissəsi 80%'dir. Tamamı 100%'dir. Bunu da tabii ki 5'e vurmalıyam da 100 olsun. 20'ni 5'e vuranda 100 olur. Bunu 5'e vuranda 1. Deməli, mən əslində qaba 1 mol alüminium klorid atmışam. Onun 20%'i, yəni 0.2 molu dissosiasiya edib ionlarla. Onu da hardan tapdım? Verilən klorun miqdarından tapdım. Aydındır? Və nə istəyir bizdən? Heç nə, budur da, başqa bir şey istəmir. Gələk 7-yə. Nə istəyir 7-də? Kalium sulfatın suda məhlul elektroliz təmini yazın, əmsallaşdırın və duzun kütlə payını zamanlı asılı qrafikini qurun. Qrafik quracaq. Deməli, kalium sulfatın suda məhlul elektroliz. Şu olur. Bilirsiniz ki, kalium sulfatın suda məhlul elektroliz eləyəndə katodda hidrogen alınır, anodda oksigen. Yəni, duza heç nə olmur. Duza heç nə olmur. Əgər bizə deyirsə, bu təmini yaz, əmsallaşdır. Yazdım, əmsallaşdırdım. Yəni, birinci istədiyi işi gördüm. İkincidə isə duzun payının zamanla asılı qrafini istəyir. Uşaqlar, bu duzun payının omega kalium 2 SO4 zamandan asılı qrafini istəsə bizdə. Mən burada nə görürəm? Birincisi, bu məhlul doyub doymayıb, onu bilmirəm. Məhlul doyub doymayıb, onu bilmirəm. Deyək ki, təsəvvür elə ki, bu doymamış məhluldur. Necə məhluldur? O zaman bu su parçalandıkça suyun miqdarı azalır. Azalır, azalmır? Azalır. O zaman su azaldıkça kalium sulfatın kütlə payı artır. Amma bir yerə qədər. Bir yerə qədər artar, sonra sabit olur. Deyəsiniz, niyə sabit olar? Elə ki, məhlul doydu. Elə ki, məhlul nədir? Doydu. Ondan sonra duz su nisbəti dəyişir. Çünki su yox olduqca duzda çökür. Düzdürmü? Su yox olduqca duz da nə edir? O zaman bunun qrafiki bu şəkildə olacaq. Bəs burada nə baş verir? Burada ki, məhlul nədir? Doydu. Doymuş məhluldan su apardıqca duz da çökəcək. Ona görə kütlə payı, duzun kütlə payı, duz su nisbəti sabit qalacaq. Arxada nə vermişdi? Fərqli verib, burada səhv verib yəni ki. Baxın. Baxma. Səhv verib də bir yerdə diyanmalıydı. Hə? Lap istəyəm belə edin, belə. Belə də eləsəm yenə diyanmalıdır bir yerdə. Siz səbəbini bildiniz niyə belə olmalıdır? Düz olmalıdır sonra? Çünki doyandan sonra duz su nisbəti dəyişməyəcək. Orada düz verməyib də. Bilirsiniz də bu qrafiklərlə bağlı problemlər var da. Onda bəli, suyun getmə miqdarından asılıdır. Yəni bir yerə su proses davam edir də mən demirəm hardasa diyandı elədi. Belə söz demir ki mənə. Mən bu proses getdiyini düşünürəm. Bu doymamışdı deyə düşünürəm. Su getdikcə bu yavaş-yavaş bunun payı artır. Elə bir an yaranır ki, məhlul doyur. Doyandan sonra nə qədər su getsə o qədər duz çökər. Yəni artıq doymuş məhlul. Orada duz su nisbəti sabit qalacaq. Gələk 8-ci suala. Bizə natrium klorun məhlulunu veribdir. Maddə miqdarını bilmirəm nə qədərdir. Quruluşun 2 nitratla əməliyyatlı çöküntünün mol miqdarını bizə verir. Reaksiya təmini yazmalıyam, əmsallaşdırmalıyam və X hesablamalıyam. Yaxşı. Birinci natrium klor üstəgəl quruluşun 2 nitrat. Bu reaksiya gedərmi, getməzmi? Gedər uşaq. Niyə gedir?
Çünki bu da iyonlarla dissosiasiyadır, bu da. Yəni bunlar işte suda həll olandır və iyonlarla dissosiasiya edir. O zaman burada aldıq quruluşun klorid çöküntüsü və natrium NO3. Əmsallaşdıraq bunu 2 dənə, burada 2 yazaq, burada bir 2 yazaq, düzəldir. Reaksiyanı yazdım və əmsallaşdırdım. Elədir yoxsa yox? İndi mən normalda bunun 1 molu neçə molla girir? Bizə bu nə qədər çöküntünün miqdarı verir. 1 mol çökəndə nə qədər girir? İndi bizdə nə qədər çöküb? O zaman bu nə qədər olacaq? 1,4 mol natrium OH mənə lazımdır. Nə qədər lazımdır? X yəni 1,4 mol. İndi o məhlulun həcmini mən tapanmaram, molekül atını tapanmaram, çünki verilən parametrlər onu tapmağa bəs eləmir. Yazdıq, əmsallaşdırdıq və x ilə hesabladıq. Davam edək. Gələk 9-cu sualı. Magnezium klorid ilə natrium OH arasında məhlulda gedən reaksiyanın tənliyi yazın, əmsallaşdırın. Bu qədər magnezium klorid, bu qədər natrium OH reaksiyanın sonunda məhlulda qalan iyonların formullarını tapın və alfa neçə faiz verir? 100%. Yaxşı. Reaksiya yazın. Magnezium klorid, natrium ortofosfatla reaksiyaya girir yoxsa yox? Əlbəttə girir. Çünki magnezium ortofosfat çöküntüdür. Magnezium 2 valetlidir, ortofosfat 3 valetlidir. O zaman belə bir şey alınacaq. Düzdürmü? Və natrium. Bunu əmsallaşdırmışıq. Bura 3'dür, bura 2'dir, bura 3 yazaq, bura 2 yazaq. Bura 6 eləyək. Düzəldi mi? Məncə düzəldi. Yazdıq neynədik? Əmsallaşdırdıq. Yazdıq neynədik? Sonra bizə deyir ki, bu nə qədər götürüb deyir? 0,6 mol. Bunu nə qədər götürüb bəs? 0,6 mol. Bizdən soruşur ki, məhlulda qalan iyonları. Deməli, normalda bunun 3'ü girir, bunun neçəsi ilə? Burada hansı tam sərf olunacaq? Onu tapasın, verilən miqdarı, reaksiyadakı miqdara 0,6'ını 3'ə bölərəm, bir də 0,6'ını 2'yə bölərəm. Təbii ki, bu kiçikdir. Bu kiçikdir, o demək ki, bu tam sərf olunur. Deməli, 0,6 girəndə 3'ə 2 girirsə, 0,6'ya nə qədər girir? 3-2 girəndə 1 alınır, bundan 6 alınır. 0,6'dan nə qədər alınacaq? 0,2 bundan alınacaq. Və bundan nə qədər alınacaq? 1,2 də bundan alınacaq. O zaman sonda əlimdə nə var? Qabda nə var olar mənə deyən? Deməli, bu 0,6 idi, bu tam getdi. Yəni, əldə magnezium klorid qalmadı. Bu 0,6 idi, 0,4'ü gedib. Nə qədər qalıb? Deməli, mənim əlimdə 0,2 mol natrium 3 PO4 qalıbdır. Düzdür? Sonra bu çöktü də, düzdür? Bu da yoxdur. Bu da yoxdur. Çökü baxın. Çökən şey məhlulda hesab. Bir də əlimdə var 1,2 molda nə? Natrium klor. Alfa neçə faiz verir? Bunun biri neçə natrium verir? O zaman bu qabda iyonlar yazılır. O zaman biri 3 verirsə 0,2'ye vur. 0,6 natrium müsbət mənə yuxarıdakı verir. 0,2 PO4 3 mənfi yuxarıdakı verir. Aşağıya gələk. Biri 1 verirsə 1,2 natrium müsbət aşağıdakı verir. 1,2 xlor mənfi aşağı. O zaman natriumum nə qədər oldu mənim natrium miqdarım? 1,8 mol natrium müsbətim var. Sonda 0,2 mol PO4 3 mənfim var. 1,2 mol da xlorum var. Belə mi verir cavabı? Bildiniz niyə? Bu niyə yoxdur? Çünki bu tam sərf olundu. Bu niyə yoxdur? Çünki çöktü. Orada natrium 3 PO4 yuxarı 0,4 aşağı 2. Bu reaksiyada gördüyümdə bu da 6'ya uyğun gələn miqdardır. Bu da 0,6 idi, bu qədər istifadə olundu. Ona görə bu qədər artıq qaldı. Nə oldu? Cavabları belə qıraqda yazılırlar. Qıraqda yazın. Birinci sualın cavabı tənliyi yazdım, əmsallaşdırdım. Birinci tənlikdir. Sonra da əmsallaşdırmışam. Düz deyil bu sual. Sən axırıncıda bax, iyonlara bax. Üçüncü suala bax, görə iyonlar düzdürmü? 1,8 natrium müsbət, 0,2 PO3 mənfi, 1,2 xlor mənfi. Düzdür. Xlor natrium PO4. Bəli? Xlor natrium PO4. Düzdür. Formullarını istəyir, miqdarını istəmirdim. Mən miqdarına qədər yazdım. Sadəcə formullarını istəyirdi o. Nəysə, boş verin. Qrafikdə zadda problem olur, belə problem yaşamırlar. Qrafik zad olanda problem yaşayırlar. Deməli, davam edək. Deməli, natrium sulfatı suda məhlulun dissosiasiya zamanı duzun və əmələ gələn iyonların mol sayını zamandan asılıq. Qrafiki aşağıdakı kimi. Bu da verib də. Aşağı yox, yandakı kimidir. Yan döyür bura, aşağısı da olur. A'nın, B'nin qiyməti və duzun yaxşı tapaq da, problem deyil. Deməli, uşaqlar, natrium 2 SO4 dissosiasiya edir nəyə? 2 dənə natrium müsbətə və SO4 2 mənfi.
Düzdür yoxsa yox? Normalde bunun 1 molundan, 2 bundan alıram, 1 de bundan alıram. Razısınız yoxsa yox? İndi bu az alınandır, bu çox alınandır. Bizim az alınanlarımız hansıdır, çox alınanımız hansıdır? Natrium keso. Çok natrium. O zaman bu B kadar alınır. Bu ne kadar alınır? Bəs 4 alınır. Hə? Bəs bu da A imiş 1'ə düşüb. O zaman bu da A minus 1 kadar girib də. A imiş 1'ə düşüb nə deməkdir? A minus 1 kadar azalıb, azalıb, istifadə olunur. Abalım, A imiş düşüb, A kadar A imiş düşüb nəyə? Biz orada A5 olur. Nə qədər xərcləyib bu parçalanıb? A5 olur müəllim. A minus 1 kadar. A minus 1 qədər nə? 5 olur. 5 10 manatın vardı, 1 manatın qalıb. Nəyin xərcləmişsən? Bir Hə, laf yaxşı, tapaq. A5 olur. 4 dəfə çox, 4 dəfə çox. Neçə eləyir? 8, 4 dəfə çox. 4, A neçədir? 5. Deməli, mən 5 mol natrium 2, SO4 nə eləmişəm? Həll eləmişəm. Onun neçə molu dissosiya edib? 4 molu dissosiya edib. O zaman 5 4'ü nə idi? 5'də 4 neçə faiz edir? 80% eləmir. Deməli, dissosiya dərəcəsi neçə faizdir? 80%. 1 molda ki, işte dissosiya eləmir. Sonra, devam edək. Neçəyə baxaq? Hətta baxaq deyəndə sırayla gedirik də. Tamam, 11'ə baxaq. Bu nə istəyir? Nitrat turşusundan bir hidrogen çıxanda nə qalır? NO3 mənfi. Hidrosülfat HCSO4'dan bir hidrogen gələndə HCSO4 mənfi. Hidro ortofosfatda HPO4 2 mənfi. Niyə 2 mənfi? Çünki 2 hidrogen itibdir. Neçə hidrogen itirirsə o qədər də mənfi. Hidrogen çünki müsbətdir. Cəbrizdən 0 olur da. 11 elə bu idi. Nə olursa olmuş ya bu. Yazdırmışıq dediğimiz buydu yani. Ha? Bir molun tam dissosiyası alınan iyonlar. Yani bir sözden bunların formulunu sizden soruşur. Natrium ortofosfat natrium 3PO4'tür. Bilirsiniz niye? Çünkü natrium 1 valetdir. Əvvəz onunla hidrogen de 1 valetdir. 3 tanesi lazımdır. Sink klorid, sink klor 2'dir. Niye? Çünkü sink 2 valetlidir. H klorda hidrogen 1. Alüminyum sülfatta alüminyum 2, SO4 3'tür. Tam dissosiyası bu 4 tane iyon verir. Bu 3 iyon verir. Bu da 5 iyon verir. Deseydi katyon anyon, bu 3 katyon verir 1 anyon. 1 katyon, 2 anyon, 2 katyon, 3 anyon. Bunlar nə qəşəng suallar imiş ya. Əvvəli qorxudur da cəmaat. Burada nə istəyir bizdən? Cədvəli tamamla. Məhlulda reaksiyaya daxil olan iyonlar. Hə, kimin hörmətinə proses gedir? Bu proses su alınır deyə gedir. Düzdürmü? Elədir, elədir. O zaman reaksiyaya daxil olan iyonlar H müsbətlə OH mənfi. Nə verir? Nə verir? Su. Bu kimin hörmətinə gedir? Çöküntü kimdir? Kalsiyum karbonat. Deməli bu kalsiyum 2 müsbətlə CO3 2 mənfinin hesabına gedir, kalsiyum karbonat çöküntüsü alınır. Bu da zəif elektrondur. Bəs bu kimin hörmətinə gedir burası? Gümüş müsbətlə klor mənfinin hörmətinə gedir, gümüş klor çöküntüsü alınır, ağ rəngli. Yazmışdı. Nədir? Deməli, natrium ortofosfat və kalsiyum klorid məhlullarının qarşısında baş verən reaksiyanı tanıyan və qısa yöntəmini yazır. Yazar da. Bunu elə bir yazdıq bayaq. Yox, bunun oxşarını yazdıq. Alınır kalsiyum 3PO4 2 və natrium klor. Bunu əmsallaşmaq lazımdır. Bu 3'dür, bu 2'dir. Bura 3 yazar, bura 2 yazar, bura 6 yazar. Bunu dostun yazır, nasıl bənzər. Bu molekülər tənlikdir. Bu necə tənlikdir? Molekülər tənlik. Burada bu çöküntü alınır deyə gedir də bu. Tam iyon tənliyində neçə dənə natrium var? 6 dənə natrium müsbət var, hə? 2 dənə PO4, 3 mənfi var. 3 dənə kalsiyum, 2 müsbət var. 6 dənə xlor mənfi var. Bunu parçalamayacağım çünki niyə? Çöküntüdür ona görə. 6 dənə natrium müsbət, 6 dənə də xlor mənfi. İndi qısa iyon tənliyi yazanda bunlar gedib də bunların hesabına gedir proses. 3 dənə kalsiyum, 2 müsbət, üstə gəl 2 dənə PO4, 3 mənfi bizə verəcək kalsiyum 3, PO4, 2 çöküntüsü. Sonra 15. Davam edək, 15'ə baxaq.
Deməli 15-də bizə verib 0.2 mol. Sual belədir. Bu 0.1 molundan dissosiasiya tapılan neçə alınıb? 0.1 və gəl 10 dəfə böyüdək, bunu 1 mol götürək. Bu nə qədər götürək? O zaman bu nə qədər olar? Bu neçə olar? Onda belə ki, bir dənə xm, y3, m dissosiasiya eləsə, bizim bir dənə xm mənfimiz alınacaq, mənfi müsbət olmalıdır. Və neçə dənə? 3 dənə də y3, m mənfimiz yaranacaq. Düzdür yoxsa yox? O zaman bu m neçədir? 1'dir, m neçədir? 3'dür. Razısınız? Bizdən nə istəyir? N'i tap, m'i tap. Y'nin uçlaşma dərəcəsini tap. Yaxşı, tapmadı. Y'nin uçlaşma dərəcəsini tapaq. X, Y, o 3'dən. Y'nin uçlaşma dərəcəsini istəyir. Birisi bu çarpaz belə gəlirsə, belə. Bura müsbət 3 imiş. Bu da mənfi 1 imiş. Hə? O zaman bu mənfi 2 isə bura mənfi 6 olur. Bu neçə olmalı ki, çölə mənfi 1 çıxsın? Müsbət 5 olmalı ki, toplayanın çölə mənfi 1 çıxsın. Aydındır? Dəqiq. 100%. Bir də deyə bilərəm ha. Artıq qaranlıq qalsa deyim, Nilda. Yaxşı. Nədir 2 mol? Hə? 2 mol götürmüşəm. Dissosiasiya ilə. Bir dəfə 80%, bir dəfə 75%. İyonların sayındır. Elə midir? Yaxşı, sual belədir. Dəmir 3 klorid dissosiasiya eləndən neçədən dəmir verir, neçədən klor verir? 40 tane dəmir verir. 80 tane də klor verir. Deməli, normalda bunu 1 molundan, bunu 1 alıram, bunu neçə alıram? Bu neçə mol götürür? Neçə mol dissosiasiya edir? 2'nin 80%'e nə qədər olur? 1.6. 1'den 1 alıramsa 1.6'dan da 1.6 alıram. 1'den 3 alıramsa 1.6'dan da 4.8 alıram. Nə deyim, bu da dissosiasiya yollarının sayı. Cəm istəyirəm, say istəyirəm. Cəm neçədir bunun? 6 onda 4 vurulsun, 6 üzdə 2 vur, 10 üstə 23'dür birinci sualın cevabı. Yəni x. X buna bərabərdir. İkinci sualını da həll edək. Neçə faiz deyilik? 2'nin 75% nə qədər edir? 1.5. 1.5 edir. 1.5. Bu 75% olanda da alfa. Bu isə alfa neçə faiz olandadır? 80. 1.5'dən 1.5 alıram, bir də 4.5. Bunun cəmi neçə edir? 6. Mol sayın deyil, bir mol sayın. Mol sayı deyilsə bu lazımdır. Yəni mol deyə geçsin. Y-də də neçə eləyir? 6 mol. 2 mol həll edib də dissosiasiya ilə bir bax tamam. İkincisini 4.5 veribdi. Nədə? İkincisini 4.5 4.5 veribdi. 1.5 nəzər alınıb. Niyə almasın ki? Bilmirəm, almalıdır. Anion, ha, anion Anion iyona görə. 4.5. Burada iyon dedi, burada nə dedi? Anion. Anionumuz klordur, ona görə. Hə, Ona görə 4.5. 4.5. Çünki bunu da deyir deyə sərt. Yolumuz düzdür, yolu başa düşdünüz. Qalanı sizlikdir, imtahanı mən vermirəm, amma siz verirsiniz. Diqqətli olun. Sonra, bu nə istəyir bizdən? Hansından mühit neytral, hansından mühit nədir? Bu tənlikləri yazım, yoxsa elə bir şifahi eləyək? Çünki şifahi edə bilərik bunu. Şifahi eləyək, yoxsa tənliklərini yazın. Tənlik yazma bir uzundur, şifahi eləyək. Yaxşı. Kalium 2 CO3. Bunun əsası kalium OH-dır. H2 CO3-də bunun turşusudur. Deməli, qüvvətli əsas, zəif turşu. Qüvvətli əsasda mühit nə olur? Qələmi. Mühit nə olur? Mühit olur, qələmi. Belədir? Güclünün meydanı, dağa budur. İkinci NH4, 2S. Bu NH4'ün OH-ın törəməsidir, bu da H2S. Bunlar ikisi də zəifdir. İkisi də zəif olanda mühit nə olur? Təqribən neytral olur. Təqribən çünki burada prosam katyona görə gedir, həm də aniona görə gedir. Bu nümunənin nəsə nəzəriyyədə vermişdim bunun hidrolizini. Elə bilən vermişəm. Yox, yazmışam orada. Bir də kuprum SO4'dür, miski sülfat, kuprum OH2. Ne oldu baba? Neydi sen? Düşürdün. Oğlum niye adam orada yıkılar? Bak olası yerdir. Sen bir yerdə qala bilmirsən. Deməli, zəif əsas qüvvətli turşu mühit olacaq turşu. Səbəbi, yəni hidroz təmliklərini yazaq görək. Ondakı dediniz ki, belə yazımdır. Yaxşı. 18. Yenə gümüş bir nitrat, eləmi?
Bu kimdirsə, gümüş nitratı çox sevir. Bizim sualları elə bundan yazıb. Hə, nə deyirsiniz? Yaxşı, bunu ondan əzbər yazın da. Gümüş bir nitrat 4 litre deyəsən, hə? Biraz haşi o, burada alınırdı 4 dənə gümüş, 4 dənə HNO3, bir dənə oksigen deyəsən, belə idi, hə? Düzmü yazdım? Ha, bunu yox, bura bir 2 yazmalıyım. İndi düzəldi mi? Düzəldi. Ha, nə istəyir? Tənliyi yazdıq, hə, yazdıq, hala bağlı. Duzun 2 molundan anodda alınan maddənin onu bilirəm. Duzun 2 molundan. 4-də alınır 1, 2-dən də alınır. Niyə ki? Hə, 0.5-ə. 4 dəfə alsın. Teşekkürler. Günü kurtardın. Çanlara baxın. Deməli 3 dənə duz veribdi. Bunların ərintisini sabit etdirəcəyini keçsə 2 yol anodda. Deməli uşaq suda məhlul deyil, su söhbəti yoxdur. Su söhbəti yoxdur. Bunlar əridəndə bunlar dissosiasiya edir, qabın içərisində olan ionları verir. Məndə olur kalium müsbət ionu, natrium müsbət ionu və mis nə? 2 müsbət. Burada anion kimi də var flor mənfi, xlor mənfi, bir də şut 2 mənfi. Bu bizim olsun katodumuz, nəyimiz olsun? Yəni mənfimiz. Bu bizim katodumuzdur. Katod. Bu da bizim anodumuzdur. Anod, o da müsbətdir. Elədir? Sizə qoşmuşuq dövrəyə. İlk anda deyir, eləmi? İlk anda anodda. Sual verirəm, o sıra yazınızdadır mı? Kürdüki mənfi, sonra gəlirdi yod, sonra gəlirdi brom, belə hətta gedirdi, sonda nə idi? Flor. Bu istiqamətdə oksidaşizliyi artırdı. Yəni birinci kim gələcək? Anoda kükürt gələcək. Anoda kim gələcək? Kükürt gələcək. Hə? Yox, yox. Oksidaşdiricilik yəni elektron almaq. Bura verməyə gedirlər. Anoda elektron verməyə gedirlər. Aydındır? Metallarda necə idi? Aktivlər heç öz yerində, mis bu axırlarda idi də, hə? Mis burada da oksidaşizliyi artırdı. Mis oksidaşizliyi yəni elektron almaq. Burada mis gedəcək. Katodda birinci kükürt gedər, anoda da mis gedər. Aydındır? Sonra nə? Sonra orada su var, oksigen geçsin. Su yoxdur axı orada. Gələk 20-yə. Ərintin elektrolisidir. Ərintin nə bala? Ərintin elektrolisidir. Nəyi? Orada su yoxdur axı. Sən suyu aparırsan. Suda məhlul elə. Bu ərinti. Natrium kloridin suda məhlul elektrolisinin cədvəl qurur. Yaxşı. Bu mənə kim kömək eləyər? Sən kömək eləyərsən mənə? Hə? Gəl bunun katodunu, anodunu və məhlulunu nizamlı yazaq. Birinci bu suya düşəndə dissosiasiya edir. Nə verir bizə dissosiasiyada? Nə verir dissosiasiyada? Natrium müsbət nə? Gəl indi katodu və anodda baş verən proses yazaq. Katod mənfidir. Anod nədir bəs? Uşaqlar? Anod müsbətdir. Hətta görün, katodda nə olur, anodda olan olur. Natrium özü mü katodda gedib reduksiya olunur, yoxsa su mu reduksiya olunur? Natrium. Birinci su reduksiya olunur. 2 dənə su, 2 elektron alır, bizə verir hidrogen və 2 dənə OH. Anodda xlor mu oksidləşir, yoxsa su mu oksidləşir? Sən gözləsən bir burada biz. Xlor. O zaman katodda nə alındı? Hidrogen. Anodda nə alındı? Xlor. Məhlulda da natriumla gəzişirlər, o natrium OH kimi baxmaq olar. Aydındır, əmsallaşdıraq. 2 düzəldi mi? Məncə düzəldi. Düzəldi. Anodda alınan maddə xlor. Katodda alınan maddə hidrogen. Məhlulda alınan maddə. Bitti mi? Bəli. Sualınız var? 20 sual etdi. Sağ olun.